Salamlar hamıya, bugün bizə kim baxırsa açılan sabahımız xeyirli, ruzlu və bərəkətli olsun inşallah. Bugünləri səhər yeməyi üçün hazırladığımı sizinlə paylaşıb bölüşürəm. Çörəkləri bu şəkildə doğrayıram. Qan pendirindən istifadə edirəm, bir də ki kərə yağı doğrayıram. Yağı da doğrayıram. Bugünləri mikrodalğalı sobada hazırlayıram. Ona görə əvvəlcədən qabın içərisinə çörəkləri qoyuram. Sonra isə doğradığım kərə yağını. Yağın da üzərinə doğradığım pendirləri qoyuram. Hazırladığımı mikrodalğalı sobanın içərisinə qoyuram. İki dəqiqə. Gözləyirəm ki, hazır olsun. Hazır. Qablara qoyub yeməyi süfrəyə verirəm. Bugün də hazırladığım bu qədər. Sizinlə paylaşdım bölüşü. Siz də bildiklərinizi mənə yazmağı unutmayın. Hələlik.